Tovuz rayonu icra hakimiyyətinə dəfələrcə məktubla müraciət etsək də, dəfələrcə qəbulda da olsaq, bizə icra hakimiyyətinin sözü bu oldu ki, torpağın yox, əkib becərir. Və bu öz biznesində məşğul olduğu halda bizim heç bir problemimizi həll etmir. Kanalımıza müraciət edən Tovuz rayon sakini Talih Babayev bildirir ki, o 2 az yaşlı övladı ilə birlikdə 6 ildir ki, orada burada yaşayır. Evi olmadığından o icra hakimiyyətinə müraciət edərək yaşaması üçün torpaq istəsə də, oradan bildirilib ki, boş torpağımız yoxdur, olanda verərik. Şikayətçi isə əlavə edir ki, rayonda 216 hektar torpaq sahəsi var və hansısa MMC-yə müqavilə ilə verilərək öz biznesi ilə məşğul olduğunu və ona isə icra hakimiyyətinin köməklik etmədiyini qeyd edir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Altı ildir qaplarda qalıram, Alaçöl kəndində. Tovuz rayonu icra hakimiyyətinə dəfələrcə məktubla müraciət etsək də, müraciətimizin cavabı pis alınmadı. Bizə cavab verilmədi. Və dəfələrcə qəbulunda da olsaq, bizə icra hakimiyyətinin sözü bu oldu ki, torpağım yoxdur. Get olanda verəcəm. Yaxşı, sizin torpağınız yoxsa da, və mən 6 ildir bu 2 dənə körpə uşağı qapılarda saxlayıram. Və mənim də yerləşməyə yerim yoxdur. Bütün yüksək vəzifələrə, Mehriban xanıma, Sahibə xanım Qafarovaya, Baş prokurorluğa, Ədliyyə Nazirliyinə, Gənrə xanıma, Arzu Nağıyevə, deputatımıza məktubla müraciət etsək də, müraciətimizə oradan müraciətimiz göndərildi, burada rayon icra hakimiyyəti tərəfindən baxılmır. Və deyir ki, torpaq yoxdur. Haba, torpaq olar, onda da sizi torpaqla təmin edərəm. Və cənab prezidentimiz, bu az yaxşı körpələrin günahı nədir ki, mən indi qalmağa yerim yoxdur. Sizdən çox xahiş edirəm. Rayon icra hakimiyyətinə göstəriş verirsiniz ki, bizi torpaqla təmin etsin, mən də bu az yaşlı uşaqlarımı Çinə köçürdüm. Və 216 hektar icra hakimiyyəti əhdiyi yerlər hansısa bir MMC ilə müqavilə bağlayaraq Tovuz rayonu Alaçöl kəndindəki yerləri əkib becərir. Və bu öz biznesində məşğul olduğu halda bizim heç bir problemimizi həll etmir. Sizdən çox xahiş edirəm. Bu barədə bir göstəriş verəsiniz.